Aktrisa Çimnaz Sultanovanın evindən edilən oğurluq faktı ilə əlaqədar Bakı şəhərinin İstintaq və Təhqiqat İdarəsində Cinayət Məcəlləsinin 177-ci maddəsi üzrə istintaq hərəkətləri davam etdirilir. Bu barədə APA-ya Daxili İşlər Nazirinin mətbuat xidmətinin şöbə müdiri Elşad Hacıyev bildirib. O qeyd edib ki, iş üzrə icraat dayandırılması ilə bağlı iddialar əsassızdır. Xatırladaq ki, oğurluq hadisəsi 2018-ci ildə Çimnaz Sultanovanın yaşadığı Binəqədi rayonu ərazisində yerləşən evdə baş verib. Aktrisanın sözlərinə görə, prodüser Zərif Əlixanova yeniyetmə qızı ilə birgə ona məxsus 80 min avro dəyərində qızıl zinət əşyaları oğurlayıblar.